Salam, hər vaxtınız xeyir əziz izləyicilər. Sizə Əhmədli metrosunun çıxışında Kupçalı binadan bir mənzil təqdim edirik. Mənzilimiz 17 mərtəbəli binanın 15-ci mərtəbəsində yerləşir. 50 kvadrat ümumi sahəsi var. Bir otaqdan iki otağa düzəlib. Bura mənzilin hol hissəsidir. Döşəməsi parketdir. Girişdə belə bir güzgü quraşdırılıb. Keçin, mən sizə bir-bir otaqları göstərim və sonda qiymətini deyəcəm. Girən kimi sol tərəfdə mənzilin qonaq otağıdır. Qonaq otağının ölçüsü kifayət qədər genişdir. 25 kvadrata yaxın olar. Kvadrat formasındadır. Bütün mebel, avadanlıqlar yerləşdirmək olar. Gördüyünüz kimi təzə təmir olub, təmirdən sonra yaşayış olmuyor. Mənzildə istilik sistemi, kombi sistemidir. Qaz, su, işıq daimidir. Gördüyünüz kimi pərdəli lüstür asılıb. Mənzildə mətbəx eyvanda yığılıb. Ölçüsü 7 kvadratdır. Eyvanın bağlanıb və mətbəx keçirilib eyvana. Kombidir, mətbəx mebeli gördüyünüz kimi. Mətbəx mebeli standartdan yüksəkdir. Mənzilin Əhmədliyə tərəf görünüşü var. Heç bir maneə kəsmir. Keçək digər otağa və sanitar qovşağa baxaq. Bura mənzilin yataq otağıdır. Yataq otağının ölçüsü de kifayət qədər genişdir. Tüm mebeller yerləşdirmək olar rahatçılıqla. Hardasa ölçüsü 15-16 kvadrat olar. Mənzilin sanitar qovşağı bir yerdədir. Gördüyünüz kimi bütün aksesuarlar yığılıb, paltar yuyan yeri burada nəzərdə tutulub. Mənzil Əhmədli metrosunun çıxışında yerləşir. Kupçalı binadır. 17 mərtəbəli binanın 15-ci mərtəbəsində. 50 kvadrat ümumi sahəsi var. Bir otaqdan iki otağa düzəlib. Mənzilin start qiyməti 129 min manatdır. Real alıcıya yerində endirim olacaq. Əlavə nə sualınız olsa bizimlə əlaqə saxlaya bilərsiniz. Sağ olun.